nə qədər ki geç deyil, başla. Bütün bunların təmərində stres əsəb pozuntusu dayanır. Nə elirsiniz, elin məni arıq çəkin. Gözəl qidalanın ki, gözəl olasınız. İnsan itirməkdən qorxursa artıq saymağa başlayır. Hər şey qidalanmadan başlayır. Artıq sir yoxdur. Mütləq ki, hər birimizin içində bu var. Yaxşı, pis. Gözəl gözlərinə, mehtəcan əllərinə, mən qaydardım, yenə qaynardım. Unutmayın, biz nə yeyiriksə, ondan da ibarətiyiz.